Bu il Azərbaycanda orta illik inflyasiyanın 10.4% olması proqnozlaşdırılır. Sifiraz xəbər verir ki, bunu İqtisadiyyat Nazirinin müavini Elnur Əliyev Milli Məclisin İqtisadi Siyasiyyət Sanayi və Sahibkarlıq Komitəsinin iclasında deyib. İqtisadçı ekspert Rəşad Həsənov isə bildirir ki, inflyasiya göstəricisi ilə bağlı fərqli proqnozlar var və bu rəqəmin daha yüksək olacağı gözlənilir. Ekspert bildirib ki, Dövlət İstatistika Komitəsinin ailə təsərrüfatlarında arasında keçirdiyi sorğu nəticəsinə görə ölkə əhalisinin hər 100 nəfərindən 11-inin gəlirləri 200, 55-inin gəliri isə 300 manatdan aşağıdır. Hər bir 100 nəfərdən yalnız 6-7-sinin gəlirləri 500 manatdan yuxarıdır. Rəşad Həsənovun sözlərinə görə xərclər minimumdan hesablansa, hazırki vəziyyətə görə bir ailənin gəliri ən azı 1000 manat olmalıdır. Mövzu ilə bağlı paytaxt sakinlərinin də fikrini soruşulub. Bildiriblər ki, proqnozlaşdırılan inflyasiyanın fonunda bir ailənin aylıq gəliri 1503 manat aralığında olmalıdır.